Ermənistan tərəfindən revanşist əhval-ruhiyyə görürük. Bu da onların yeni reallıqları qəbul etmədiklərini göstərir. Xarici İşlər Naziri Ceyhun Bayramov, İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Useymin ilə keçirdiyi birgə mətbuat konferansında bildirib ki, Azərbaycanın mövqeyi dəyişməz qalır və regionda yeni əməkdaşlıq formatının qurulmasına hazırdır. Eyni zamanda mən onu qeyd etmək istərdim ki, son günlər ərzində artıq Azərbaycanda fəal olan bu istiqamətdə vətəndaş cəmiyyəti bu istiqamətdə kütləvi imza toplama aksiyasına start vermişdir və bu istiqamətdə petisiya hazırlanır və hər kəs tam əmin ola bilər ki, bu məsələnin Ermənistanın istədiyi formada beynəlxalq təşkilatların, dünya ictimaiyyətinin diqqət mərkəzindən yayındırılmasına Azərbaycan imkan verməyəcək və sistemli addımlar bu istiqamətdə atılacaq. Və təbii ki, biz bütün dost təşkilatlara və dövlətlərə bu mənada, bu istiqamətdə Azərbaycanın haqq mövqeyinin dəstəklənməsinə dair müraciət edirik. Eyni zamanda biz Ermənistan Xarici İşlər Nazirliyinin mütəmadi olaraq verdiyi provokativ bir sıra hallarda heç bir həqiqətə əsaslanmayan revanşist düşüncələri və bəyanatlarını təbii ki görürük. Hesab edirik ki, bu hələ də əfsuslar olsun ki, həmin dövlətdə yeni reallıqların tam dərk edilməməsi anlamına gəlir və düşünürük ki, bu ritorikada nə qədər tez qarşı tərəf çəkilərsə, bu ilk növbədə onların özləri üçün daha xeyirli bir yanaşma olar. Qeyd etdiyim kimi, Azərbaycan münasibətlərin normallaşmasının tərəfdarıdır. Beynəlxalq hüququn norma və prinsiplarına əsasən, eyni zamanda Azərbaycan hər zaman bunu çox net şəkildə bildirib ki, Azərbaycanın ərazi bütövlüyü daxilində hər hansı bir təhdidlər olarsa, elə həmin beynəlxalq hüququn norma və prinsiplarına əsasən onlar tam qətiyyətlə cavablandırılacaqlar. Baş katib də bəyan edib ki, İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanın bütün səylərini dəstəkləyir və Azərbaycanın arxasındadır. Bura gəlmişik ki, quruculuq və əməkdaşlıqla bağlı yol xəritəsi formalaşdıraq. Bərpa işlərini necə başlayacağımızı müəyyənləşdirək. Ermənistan mina xəritələrini vermir. Bu çox mürəkkəb və təhlükəlidir. Digər məsələ məscidlərlə bağlıdır. Bu dini yerlərdir. Bu yerlərdə insanlar səcdə edir. Bu yerlərə toxunmaq olmaz. Lakin bu yerlər dağıdılıb. Biz düşünürük ki, öz dəstəyimizi verək. Qeyd edək ki, mətbuat konferansından sonra Xarici İşlər Naziri Ceyhun Bayramovla İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Useym arasında geniş tərkibli görüş keçirilib.